60-cı illərin məşhur estrada müğənnsisi Cavanşir Əliyev 75 yaşında dünyasını dəyişib. Biqaz xəbər verir ki, bu barədə kulis aza sənətkarın yaxınları məlumat verib. 60-80-ci illər estrada janrının mahir ifaçısı, dövrünün bir çox müsabiqələrinin, festivallarının laureatı, qalibi, qastrolyor Cavanşir Əliyev 60-70-ci illərdə Tofiq Əhmədovun rəhbərliyi etdiyi Teleradionun estrada orkestrlinin Rusiyada məşhur musiqiçi Anatoli Krolun orkestrinin solisti olub. Yaddaşlarda Oktay Kazımının Bakının Qızları mahnısı ilə qalmış Cavanşir Əliyev səhnədə çox as müddətdə parlayıb الله رحمته لسنه